Abdullah Şaiq, tülkü həccə gedir. Tülkü qocalmış idi, şikardan qalmış idi. Həftələrlə qalıbac dolanırdı yalavac. Günü olmuşdu qara, düşündü, tapdı çara. Təsbih aldı əlinə, şal bağladı belinə. Ayaqlarında çarıq, başında tirmə sarıq. Çiyinində atlas əba, əlində zorba əsa, ağlayırdı, gedirdi, çölləri seyr edirdi. Kənd ağzında bir xoruz, eşələnirdi yalqız. Gördü ki, tülkü lələ girmiş başqa bir şəklə. Ağlayır, təsbih çəkir, gözündən qan yaş dökür. Xoruz durub uzaqdan, baxdı ona bir zaman. Dedi, a tülkü lələ, niçin girdin bu şəklə? Yoxsa sənə ey baba, üz veribdir bir bəla. Tülkü başın salladı, hönkür hönkür ağladı. Dedi, a məstan xoruz, gözləri mərcan xoruz, qocalmışam, düşmüşəm. Sizi çox incitmişəm, məndən daha qaçmayın, dərdlərimi açmayın, daha üzüm qaradır, qəlbim dolu yaradır. Gəldilər kəndə yaxın. Toyuqlar axın-axın küçədə dənlənirdi, yem tapıb şənlənirdi. Gördülər tülkü lələ giribdir başqa şəklə, gedir yol ilə bir baş, xoruzu olmuş yoldaş. Birdən qaqqıldaşdılar, bu hiləyə çaşdılar. Toyuq xoruzdan biri gəldi biraz irəli, dedi, Alovxa tülkü, quyruğu darğa tülkü, yoxdur səndə mərhəmmət, bizə verirsən zillət, bizi çapır çalırsan, hinə şivən salırsan. Tülkü başın salladı, hönkür hönkür ağladı. Qocalmışam, düşmüşəm, sizi çox incitmişəm, daha tövbə edirəm, indi həccə gedirəm. Bu işə mat qaldılar, tülkiyə yanaldılar. Çaşdılar bu sözlərə, qan yaş dolu gözlərə. Söylədilər, ay lələ, qurban bu şirin dilə, xasiyyətin dəyişmiş, nə gözəl işdir bu iş, amandır tülkü lələ, bizi apar özünlə. Tülkü dedi, nə olar, gəlin, gəlin, balalar. Bir xoruz oldu zirək, uçdu dama sevincək, quqquluqu, çəkdi car, olduq bizlər bəxtiyar, tülkü olub peşiman, tökməyəcək bir də qan. Kənddə toyuq cücələr, bundan tutunca xəbər, Bir-birinə baxışdı, küyə düşdü, axışdı. Biri öpür əbasın, biri dəmir əsasın, biri təsbih sarğı, biri kirli çarğı. Tülkü düşmüş irəli, ara bir dönüb geri, gizli-gizli baxırdı, ağzından su axırdı. Getdilər, biraz daha çatdılar bir səhraya. Tülkü dayandı, durdu, başladı hilə qurdu. Dedi, ay canım xoruz, gözəl məstanım xoruz. Namaz vaxtıdır, dayan, çıx ağaca, ver azan. Xoruz çıxdı ucadan, verdi gözəl bir azan. Tülkü dedi, tez durun, namaz üçün səhv qurun. Mən keçmişəm, ən sona ürəyim dönmüş qana. Yalvarıram yaradan keçsin günahlarımdan. Peşimanam işimdən, bezaram keçmişimdən. Siz namaza başlayın, məni bir ölü sayın. Deyib oturdu yerə, ağladı birdən-birə. Səhvlər coşub daşdılar, namaza qalxışdılar. Oxundu qısa dua, əyildilər torpağa. Tülkü qaldırdı başın, atdı möminlik daşın. Atdı təsbih əbanı, sarığı həm əsanı. Baxdı o yan bu yana, dik atıldı meydana. Yırğalandı quyruğu, boğdu 15 toyuğu. Duyub o yerdə qalan, qurtardı tülküdən can. Uçdu hərə bir yana, düzə, çölə, ormana. Çölü bastı qışqırıq, qopdu böyük fısqırıq. Tülkü işin bitirdi, ovlarını gətirdi. Çıxdı bir göy yamaca, 10 gün yedi doyunca.